Hər yay çimərlik mövsümü açılanda insanlar boğulma təhlükəsi ilə üz-üzə qalırlar. Dəniz çimərliklərində boğulanların sayı isə hər ötən il artmaqda davam edir. Kanal Show Kafkazinfo'ya istinadən xəbər verir ki, müxtəlif illərdə boğulanlar arasında tanınmış şəxslərin yaxınları da yer alır. Bunlar sırasında mərhum klarnet ustası Ata Ataküşüyevin böyük oğlu İlkin Ataküşüyev var. O 1996-cı ildə dənizdə boğularaq vəfat edib. Ötən ay Ədliyyə Nazirliyinin penitensiyar xidmətinin mühafizə alanının əməkdaşı Asəf Abdullayevin qızları 17 yaşlı Aysel və 15 yaşlı Aysun Abdullayevalar Xəzər dənizində boğularaq ölüblər. 2015-ci ildə müğənni Tacir Şahmalı oğlunun kiçik qardaşı 36 yaşlı Mahir Allahverdiyev Novxanı çimərliyində boğulub. Dövlət Reklam Agentliyinin İctimaiyyət və Əlaqələr Şöbəsinin rəhbəri Hüseyin Azərinin qardaşı da dənizdə faciəvi şəkildə vəfat edənlər sırasındadır. 29 yaşlı Cavid Əzizov Kürdəxanı çimərliyində boğularaq dünyasını dəyişib. Mərhum bəstəkarlar Nailə və Hikmət Mirməmmədlinin 16 yaşında olan böyük oğlu da illər əvvəl dənizdə boğularaq dünyasını dəyişib.